Cəlilabad rayonunun Avar kəndindəki yaşayış evlərinin birindən 7000 manat dəyərində təmir tikinti alətləri və elektrik naqillərinin oğurlanması ilə bağlı polisə məlumat daxil olub. Cəlilabad rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbiri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən Ocaqlı kənd sakinləri Talih Əhmədov və Kənan İskəndərov müəyyən olunaraq saxlanılıb. Həmin şəxslərin ətrafında aparılan əlavə əməliyyat tədbiri nəticəsində onların Cəlilabad rayonunun ayrı-ayrı kəndlərində yerləşən ümumən 10 yaşayış evi və bir məsciddən məişət əşyaları və təmir tikinti alətləri oğurlayaraq müxtəlif ünvanlarda satdıqları müəyyən olunub. Talih Əhmədov və Kənan İskəndərovun barəsində məhkəmənin qərarı ilə həbs qət imkan tədbiri seçilib. Faktla bağlı Cəlilabad rayon polis şöbəsində araşdırma aparılır. İlqar Mustafayev, İlqiz Abdurrahmanlı, Dünya TV.